Salam əziz həmvətənlər. Bu günləri Almaniyada Berlin şəhərində Ermənistan səfirliyinin qarşısında toplaşmışıq. Bildiyiniz kimi bu gün 26 fevral Xocalı soyqırımının 26 illiyi keçirilir. Buyurun. Xocalını tanıdaq aksiyamız bu gün Almaniyanın Berlin şəhərində baş tutacaq. Alayının dəstəyi ilə Xocalıda silahsız əhaliyə qarşı soyqırım həyata keçirilmişdir. Azərbaycanın müasir tarixinin bu dəhşətli faciəsi zamanı 3000 sakindən şəhəri tərk etmək imkanı və doğma yurdu qoyub getmək istəyi olmayanların hamısı anasız çəkilir. Görürsünüz, halarda bizi pəncərədən çəkirlər, video çəkirlər bizi. 613-ü, o cümlədən 106 qadın, 63 uşaq və 70 qoca olmaqla xüsusi qəddarlıqla soyqırıma məruz qalıb. 487-ci dinç sakin ağır yaralanıb. 1275 nəfər girov götürülərək onlara insanlığa sığmayan işgəncələr verilib. 197 nəfərin taleyi hələ də məlum deyil. 8 ailə tamamilə məhv edilib. 25 uşaq hər iki valideyni, 130 uşaq isə valideynlərdən birini itirib. Şəhidlərimizə Xocalı qətliamında dünyasının dəyişən həmvətənlərimizə Allahdan rəhmət, İndi isə Qurban bəyə sözü verirəm. Qurban bəy Azərbaycan Tələbə Elm İşçilər Birliyinin təsisçisi və rəhbəridir Səfərəm Rəhsədir. Və Berlin şəhərində bu tədbiri təşkil edilməsində bizə dəstək verdiyinə görə təşəkkür edirik və məmnuniyyətlə söz ona veririk. Çox sağ olun.
Əlifşət bəy məni təqdim elədi. Biz bu günləri bura əslində təşkilat məsuliyyətinin anası olmayaraq toplanmışıq. Yəni fərqi yoxdur kimin hansı təşkilatdan gəlir, hansı təşkilat təmsil edir. Çünki bu bir ümumilli bir məsələdir və ümumilli bir məsələyə görə də biz burada öz etibarımızı bildirmək üçün toplaşmışıq. Biz bugün həm də biraz almanca da danışmalıyıq mənə gəldi. Çünki plakatlarımız alman dilindədir. Mən çalışacağım ilk kəlmə də alman dilində deyim. Və ümid edirəm ki, həm polislər, həm də Ermənistan səfirliyində işləyən insanlar bizi başa düşərlər, bilərlər ki, biz nəyə görə gəlib onların hərəkətlərinə qarşı ehtiyacımız var. Heute an diesem Tag vor 26 Jahren passierten in der Stadt Khojaly in der Bergkarabach-Region Aserbaidschans grausame Ereignisse. Über 600 Zivilisten wurden in einer Nacht-Nebel-Aktion durch die armenischen Truppen und durch die sie unterstützenden Truppen der Russischen Föderation in dieser Stadt ermordet. Darunter waren viele, viele alte, ältere Menschen, viele Frauen, viele Kinder. Viele sind bis heute noch vermisst. Und wir Aserbaidschaner beklagen immer noch dieses Ereignis als ein grausames Ereignis seit 26 Jahren. Ya özümüz özümüze demeli değil, onlara gelmiş demonstrasi elemeye de polis onlara niye can Bis 20% der aserbaidschanischen Territorien werden von der armenischen Okkupanten besetzt gehalten. Und über 1 Million Menschen wurden von ihren Häusern vertrieben. Sie dürfen immer noch nicht in ihre Häuser zurückkehren, weil diese Okkupationspolitik seitens Armeniens fortgesetzt wird. Es wird immer geleugnet, dass in dieser Region Aserbaidschans, in der besetzten Region Aserbaidschans, nach Bergkarabach und in den umliegenden Gebieten, die sogenannten Truppen der sogenannten Republik Bergkarabach stationiert werden, eigentlich das eine große Lüge. Es gibt dort keine Truppen der Bergkarabach Republik, es gibt nur die Truppen Armeniens. Und wir wollen, dass die armenischen Truppen diese Gebiete verlassen. Wir wollen, dass diese Truppen endlich in ihre Häuser zurückkehren und auch die Aserbaidschaner, die von diesen Gebieten vertrieben wurden, auch in ihre Häuser zurückkehren. Das ist unsere Forderung, dafür sind wir heute hier. Danke. Bir dəqiqə, üzr istəyirəm, mən bunu hamıya bildirim. Polis bayaqları mənim maşına çağırdı və bu da göstərişlərdən biridir. Biz megafonu tutub o tərəfə danışa bilməliyik. O tərəfə danışa bilməliyik. Çox sağ ol. Ələ düzəltdim ki, daha səsləyəcəm. Çox sağ ol. Biz o tərəfə tutub danışa bilmərik, çünki polis bizə bunu icazə vermir. Bu, Viyana konvensiyasına əsasən biz səfirliyin işini və bu polis də Ermənistan səfirliyini burada qorumalıdır bu günləri. Və Viyana konvensiyasının o müddalarına görə biz səfirliyin işinə mani ola bilmərik. Viyana konvensiyası və Xocalıya nə var? Megafon tutub o tərəfə danışa bilmərik. İşinə qarışacaq. Və təəssüf ki, bu polisin verdiyi göstərişlərə Viyana konvensiyası bunların. Əziz dostlar, biz heç bir polisin, morisin sözünə baxmırıq. Bugün bizim körpələrimiz körpələrimizin 26 il bundan öncə Ermənistan teröristləri tərəfindən qətliyəm olunduğu gündür. Biz bunlarla oyun oynamamalıyıq. Polislər bunları yox, bunları yox. Bizim körpələrimizin haqqını, ədalətini istəməlidir. Gəlsin, polis gəlsin, biz polisdən qorxmuruq. O polis bizim körpələrimizin haqqını qorumalıdır. Hər hansı bir teröristin evini yox. Bunlar bizim körpələrimizi, analarımızı, bacılarımızı 26 il bundan öncə öldürüblər. Ruskiye, pomogli etim armiyanskim teröristam i ubili naši detej, starih, ženšin i eto nazivajetsa terorizm. Armiyanski terorizm. My trebujem spravedlivost i hatim, štobi eti armiyanski teroristi predstali pe
перед судом. Перед законом. Правильно? Да. Перед законом. А перед каким законом? Не перед армянским законом. Нашими законами. Перед нашими законами. Ну, мы сегодня будем бомбардировать этот террористический дом. Армянский. Смотрите, их флаг здесь висит. Армяне, вы террористы. Вы убили наших детей. За это вы ответите. Саркисян, террорист. Саркисян, террорист! Саркисян, террорист! Саркисян, террорист! Катарьян, террорист! Саркисян, террорист! Отвечай за все! Саркисян, террорист! Саркисян, террорист! Катарьян, террорист! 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 Погромче, погромче, пусть они слышат наши голоса! Катарьян, террорист! Саркисян, террорист! Саркисян, террорист! Качарян, террорист! Качарян, террорист! Дорогие друзья, мы должны здесь сегодня такую акцию провести, чтобы эти террористические армяне послушали нас и поняли, что так просто не пройдет это. Они ответят рано или поздно. Я думаю, что в скором будущем они ответят нам. Ну, мы все должны вместе собраться, все азербайджанцы, как кулак, как кулак. Мне очень жаль, что сегодня здесь так мало людей. Мне очень жаль. За это мне стыдно, очень стыдно. Только в Берлине живут 35 тысяч азербайджанцев. 35 тысяч азербайджанцев. И мне стыдно, что здесь 100 человек. Но, если мы здесь стояли бы 2000, 3000 перед этими террористами, они поняли бы, что мы за это будем мстить. Они просто нам ответят за эти злодеяния, которые зимой 1992 году, в феврале, они убили наших детей и порвали животы им. Это просто терроризм. Это не людские деяния. Это животные деяния! Almanca şuarlar seslendirin dostlar. Diyeceğim tak ben boğazım tutulmuştur abi. Ses kalmıyor. Böyle biraz bilgisinden Almanca değil mi? Aus Karabakh. Aus Karabakh. Armenians, aus Karabakh. Armenia, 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 Armenians, get out of our land. Armenians, get out of our land. Karabakh is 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 our land. Armenia out from country. Armenia out from country. Armenians out of from country. Armenia out from country. It's not your country, it's our country! It's your, not your country! Out your country! Armenia is not our! Armenia is not our! İlham Eriyev gelip Yerevan'da sizi tutacak! Söz ver, söz verip gelip sizi Yerevan'da tutacak İlham Eriyev! Biraz seyrilsin de abim çekin. Kardeşler. Ana
You can defend it. Bu qaydalara Ardıxan çox gözəl bu tədbiri necə deyirlər, balandırdı. Çox sağ ol Ardıxan. Xahiş edirəm amma yenə də qaydalara riayət edir. Polis yaxınlaşdı dəqiq Ardıxan sənə. Ona görə xahiş edirəm ki, hani polisin nazı ilə oynasa, polis, həmin o polis, Hollandiyanın əskəri polisi, Srebrenica'da olan qətliyama göz yumdu. Bugün hamma həmin parlament erməni soyqırımını qəbul eləmək istəyir. Əvvəl qırılsın. Zəhmət olmasa şeydir, gəlin qanunlara, qaydalara riayət edəyək. Çünki bu tədbiri uğurla, indiyə qədər uğurla gedir, uğurla başlayıb, uğurla da sona çatsın. Önəmli olan budur, vacib olan budur. Yəni qaydalar da bəllidir, bu tərəfə danışırıq, o tərəfə danışmırıq, şu anda səsləndirə bilərsiniz. Qarabağ bizimdir, bizim olacaq! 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 Türkiyə erməni bizim ölkəni tərk elə! Armeniyam, get out Qarabağ! Ya, Armeniyan vek out Qarabağ. Şuarlar səsləndir, qoy təkrar olsun. Hə, anam şuarlar. Alman dilində şuarlar. Mən təəssüf ki, ağza tutanı. Da çox təəssüf ki, bura yığışan sayımız gözlədiyimizdən bir xeyir azdır. Amma fərqi yoxdur. Çox heyflər olsun, çox heyflər olsun ki, əvvəla bu bizim bir milli Xocalı soyqırımı ilə bağlı, bax burdan Azərbaycana səslənirəm, Azərbaycanlılara səslənirəm. Mən utanıram Azərbaycanlıların yerinə. Xocalı soyqırımıdır bu gün. 26 il bundan öncə hələ də biz Xocalıya ədalət ala bilməmişik. Amma bugün bu qədər insanın yerinə burada 3000-4000 Azərbaycanlı durmalı idi ki, bu mənfur erməni görsün ki, biz o torpaqları ala bilərik. Bəli. Bunlara göstərməliyik, bu teröristlərə. Həmin gün Azərbaycanda rəsmi statistika görə 600 nəfərdən çox Azərbaycanlı öldü. Həmin gün 2000-dən çox yurtdaşımız göv düşdü. Həmin gün bugünə qədər tapılmayan 200-dən çox vətəndaşımız var. İnanmırsınız, deyəmə, belə bir faciə ola bilməz. 21-ci əsr texnologiyasında, amma bu ölkənin, bu səfirliyin sığındığı ölkə, bu səfirliyin gəldiyi ölkə bu faciəni Azərbaycana yaşatdı. Biz də bura, cəmsi Xocalıda olan 5 ailənin sayı qədərik. 5 ailə Rusiyalıların tamamilə qırıldı. Bir kimsəsi qalmadı körpəsinin bölgünə qədər. Bizim bura yığışan sayımız da 5 ailənin sayı qədərdir cəmsi. Çox təəssüf buna. Amma tələb eləyəcəyik, qoy ermənilər bilsin ki, mən üzmü belə tutmuşam deyə bunu sizə deyirəm, o torpaq bizimdir. Azərbaycanlıların haqqı harada tapdanırsa, orada o haqqı müdafiə eləyəcəyik. O torpaq bizimdir. Qarabağı unutmadıq, unutmamışıq, savaşıq gələcəyik torpaqlarımızı. Qarabağ bizimdir, bizim olacaq. Qarabağ bizimdir, bizim olacaq. Qarabağ bizimdir, bizim olacaq. Mənfur erməni, Qarabağ bizimdir, bizim olacaq. Qarabağ naş, teröristi çizki Ermiyani, Qarabağ naş, bir naş. Stop, Armeniyana kreşi! Başkom zemli stala, zapomnite, my получим свои земли, başkom это не стало! Ой, Alman dilinde dedin. Stop, Armeniyana kreşi! Stop, Armeniyana kreşi! Stop, Armeniyan terör! Stop, Armeniyan terör! Yerdən izgirt ifo etnik klinikin Qarabağ! Onu mən daha etdiyəcəm birlər. Yerdən izgirt ifo etnik klinik in Qarabağ! Stop Armeniyana kreşi! Sarkisyan izgirti! Sarkisyan izgirti! Sarkisyan izgirti! Sarkisyan izgirti! Sarkisyan izgirti! Sarkisyan izgirti! Koçeryan izgirti! Koçeryan izgirti! Armen! Onlar kriminals! Onlar cinayetçardılar! Sarkisyan cinayetçardı! Sarkisyan cinayetçardı! Koçeryan cinayetçardı! Baby killer Sarkisyan! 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 Qarabağ belongs to Azerbaijan! Вы стоите там смеетесь! Мы будем смеяться, когда у вас будет на коленях стоят ваш Сарксян перед нами. Камера, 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 машина с собой ищет, но.
Qarabağ gehör ki Azərbaycan! On qoy da, onu bu şey olmaz. Qoy hamı çəkilsin. Qarabağ gehör ki Azərbaycan! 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 Ulan, belə ola. Belə ola. Erməni şərəfsizlərinə qarşı biz toplaşmışıq burada. Şərəfsiz. Şərəfsiz erməni. Şərəfsiz erməni. Şərəfsiz erməni. Şərəfsiz erməni. Cinayətkar erməni. Cinayətkar erməni. Terörist erməni. Terörist erməni. Qarabağ bizimdir. Qarabağ bizimdir. Azərbaycan dilini öyrənin. Eşşəklər, Azərbaycan dilini öyrənin. Eşşəklər, bir gün bizim qarşımızda diz çökəcəksiniz. Bizim ölkəmiz özümüzün olanda onlar bizim qarşımıza diz çökəcək. İnşallah. Hələ ki onların... Qardaşlar, hakimiyyətlə. Kim qaldı? Meetingimiz neçə dəqiqədir? Hələ vaxtımız bir saat, iki saatdir. İki saat, tamam vaxtımız var. Dostlar, xahiş eləyirəm, aktiv olun, cəngavər olun, buraya elə belə yığışmamışıq. Biz bu mənfur ermənilərə, terörist ermənilərə, xəyanətkar, Qafqazın ən xain xalqı olan ermənilərə öz gücümüzü göstərməyə gəlmişik. Heyf ki azıq, amma biz yetərincəyik bugün burada. Az deyil, elə bu qədər lazımdır, bu qədər də burada. Ermənilər terörist! Ermənilər terörist! Ermənilər terörist! Ermənilər terörist! Xocalıya ədalət! Xocalıya ədalət! Xocalıya ədalət! Divastu Xocalı! Qarabağ Azərbaycan torpağıdır. Qarabağ bizimdir. Bunu adından da görünür. Bu da Qarabağdır. Bu bizim torpağımızdır, canımızdır, vətənimizin bir parçasıdır. Fərqi yoxdur Bakıdanıq, Şəkidanıq, Qarabağdanıq, Şirvandanıq. Bu Azərbaycan torpağıdır və etirazımızı hər yerdə bildirməliyik. Artıq bir çox ölkələr Azərbaycanın bu soyqırımı tanıyıblar və yenə tanıyacaqlar. Hətta Amerika Birləşmiş Ştatlarının bir çox ştatları bu soyqırımı tanıyıblar. Çalışıb nail olmaq lazımdır ki, bu soyqırımı eləcə də Alman parlamentində qəbul etdirək. Çünki bu 21-ci əsrdə doğrudan insanlara qarşı baş vermiş ən böyük faciələrdən biridir. Və buna inşallah nail olacağıq. Bu təkandır, başlamaq lazımdır, etirazımızı bildirmək lazımdır bunun üçün. Mən Azərbaycanlıların hamısını təkrar səsləyirəm ki, Qarabağla bağlı, milli məsələlərlə, Xocalı ilə bağlı bütün tədbirlərin hamısında iştirak eləmək lazımdır. Çünki o bizim milli kimliyimizi müəyyən eləyir. Çox sağ olun. Hamını salamlayıram buradan və hamıya bir daha deyirəm ki, bu faciəni unutsaq, biz öz kimliyimizi unutmuş kimiyik. Bunu unutmaq olmaz. Sağ olun, anam. Biz Azərbaycan televiziyalarında ermənilər deyirlər ki, niyə danışmırsan? Qarabağ Azərbaycanın torpağıdır. Sən çox danışır Almanca ona görə. Gedək alaq Qarabağı. Gedək alaq Qarabağı. Gedək alaq Qarabağı. Gedək alaq Qarabağı. Çay yağaq. Heç tüvək yağaq. Gedək alaq Qarabağı. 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 Erməniyə lənət olsun! Erməniyə lənət olsun! Erməni terörist! Erməniyə terörist! Erməniyə lənət olsun! Erməniyə lənət olsun! Erməni şeytandır! Erməni şeytandır! Erməni Qafqazın satqınıdır! Erməni Qafqazın satqınıdır! Erməni Rusun köləsidir! Erməni Rusun köləsidir! Erməniyə lənət olsun! Erməniyə lənət olsun! Ona xidmət eləyənlər. Ermənilər xaindir. Ermənilər xaindir. Justice for Xocalı. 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 Dostlar, danışın da mən. Faciəli tariximizin 26-cı dönümünü burada qeyd edirik. Ermənistan səfirliyinin qarşısında
Və əslində sevindiricidir ki, bu qədər Azərbaycanlı həmyerlimiz, soydaşımız burada toplaşıb bugünkü tədbirə. Bu bizim üçün çox önəmlidir və təəssüf ki, indi qədər işğal siyasəti davam edir. Bizim gücümüz yalnız bu işğal siyasətinə qarşı burada bu formada etiraz etməyə çatır. Amma ümid edirəm ki, nə vaxtsa torpaqlarımız geri dönəcək və biz yalnız burada yox, həm də o azad olmuş torpaqlarımızda da bu günü qeyd edə biləcəyik. Düzdür, faciəli gündür, amma ki, faciəli hadisələrdən də nəticə çıxarmaq lazımdır ki, bir daha gələcəkdə belə şeylər baş verməsin. Ermənistan Rusun arvadıdır. Ermənistan Rusun arvadıdır. Yox, bizə Fırat Ermənistan Rusun fahişəsidir. Ermənistan Rusun fahişəsidir. Bizə söhüş olmaz. Bu söhüş deyil, bu ən ləyaqətli sözdür onlar üçün. Ermənistan Rusun fahişəsidir. Ermənistan fahişəsidir. Azərbaycan xalqı bunu demək olar. Ermənistanın Rusun İtidir! Yaxşı dostlar, kimin daha örək sözü var? Orduxan, burada hər şey çox gözəl şəkildə. İdarə eləyir. Vətən, vətənlər. Biz 26 bundan əvvəl başlayan əmin hadisənin Bugün bildiyiniz kimi Xocalı soyqırımının, Xocalı faciəsinin 26-cı il dönümüdür. 1992-ci ildə fevral ayının 26-sında mənfur terrorist, şərəfsiz, namussuz ermənilər bizim günahsız xalqımıza, günahsız vətəndaşlarımıza saldıraraq 600-dən çox vətəndaşımızı qətliam etmişdir və bunun cəzasını hələ də ermənilər almayıb və bugün 26 fevral 2018-ci ildə biz bura toplaşmışıq Azərbaycanlılar, Almaniyada yaşayan Azərbaycanlılar bu şərəfsiz ermənilərə, bax bu terrorist ermənilərə, bu ləyaqətsiz ermənilərə öz protestimizi edək, öz etirazımızı göstərək. Əslində, mən utanç duyuram bunu etməyə. Biz gəlib bunlardan haqq ədalət istəməməliyik. Biz bunlardan haqqı ədaləti boğazlarından dartıb çıxardıb almalıyıq. Çünki biz deyirik ki, bizim ölkəmiz güclü ölkədir. Bizim ölkəmiz zəngin ölkədir. Bizim arxamızda 80 milyonluq Türkiyə dövləti var, 80 milyonluq qardaşlarımız var, amma bugün biz bu mənfur, şərəfsiz, terrorist ermənilərin qarşısında susuruq və bu halda gəlirik bunlardan ədalət istəməyə. Bunlar kimdir ki? Bunlar türküdürlər. Bunlardan ədalət istəmək yox. Bunların pəncərəsini qırmaq lazımdır bugün. Bunlara istənilən əzabı, əziyyəti vermək lazımdır. Əfsuslar olsun ki, biz Almaniyada yaşayırıq və bugün biz bunu edə bilmirik, çünki Almaniya bir qanun dövlətidir və burada qanunlar şahdır. Hər kəs bu qanuna itayət edir və biz də Almaniyada yaşadığımıza görə, Avropada yaşadığımıza görə məcburuq qanunlara itayət edək. Ona görə də çox əfsuslar olsun ki, baxın, burada 100-ə qədər, 150 maksimum insan var, amma tək Berlin şəhərində 35 min Azərbaycanlı yaşayır. Maraqlı deyil. Fərqi yoxdur. Olsun tələbə, olsun qaçqın, olsun nə olur olsun. Bugün bizim Xocalının anıt günüdür. 26 il bundan öncə bizim körpələrimizi öldürdülər, başlarının dərisini qopardılar, qarınlarını yırtdılar. Və buna haqq, ədalət üçün bura gəlib toplanmayan insanlar vicdansız insanlardılar. Məndən bu qədər. Gözəl xalqım, bir olmalıyıq, möhkəm olmalıyıq. Hər bir mənfi qüvvəyə qarşı biz birləşməliyik. Sağ olun. Hərkəsin işi, gücü biraz oradan-buradan gəlib çoxlaşmaq olur. Amma ürək istəyirdi ki, bundan da daha çox, daha aktiv iştirak edəydik bu tədbiri həyata keçməsində, Seyran üzrəyində. Amma şuarlar təsirləndirmək, heç olmasa Azərbaycan torpaqlarının tərk olunmasını burada eşidəcəklər. Alman dilində. Yenə danış. Şuar təsirləndirmək. Armenian House House Karabağ. Armenian House House Karabağ. Armenian House House Karabağ. Armenian House House Karabağ. Karabağ gehört zu Azerbaijan. Karabağ gehört zu Azerbaijan. Karabağ gehört zu Azerbaijan. Karabağ gehört zu Azerbaijan.
Mən bir daha burada olduğuna görə hər birinizə təşəkkür edirəm. Mən biz Kürtür Baxçadına çox güləklərində, fəzir ağırlığında deyil yaxtardıqca Qocalıdan kimsə var, bu hadisələrin canlı sahibi olan anamlar var aramızda, yoxsa yoxdur. Amma burada bu tədbirdə iştirak edən bir Qocalıdan olan ailə var. Mən ailəni dəvət eləmək istəyirəm bura. Onlar bu hadisənin canlı şahidləridir və onların çıxışı sizin üçün daha maraqlı olacaq. Buyurun. Həmvətənlərimizi salamlayıram. Bugün burada çıxış etmək mənim üçün çox çətindir. Mən Qocalıda doğulmuş o hadisənin canlı şahidlərindən biriyəm. 2 yaşında uşaqlara zülf edirlər, hər 2 yaşında. Qarlı meşədə bal deyirlər, çıxardır. Bizim itlərin arasında gizlədərək. Mənim üçün çox çətindir bu halda danışmaq. Yenə də istəyirəm bildirək ki, ermənilər bizə bu zülmü yaşadıblar. Biz çox çətin çıxmışıq oradan. Bizim qohumlarımız var ki, hansı ki iki ailəsi itkin düşüb. İndiyə qədər onlar Xocalı abirəsinin qarşısında ağlayaraq hər il keçirdirlər. Hələ də hal deyirlərində xəbərləri yoxdur. Ağır olsun ermənilərə ki, bizi dinləsin bu oğlanı. Çəkilərlə yaşadırlar. Ağır olsun. Dərgin salıblar torpaqlarımızdan. Amma yenə də ümid edirik ki, biz haçansa öz torpaqlarımıza qayıdacaq. İnşallah da qayıdacaq. İnşallah biz öz torpaqlarımıza qayıdacaq. Ağlama, bu şərəfsizlərin qarşısında biz ağlamayacaq. Onlar nə qədər erməni var dünyada bizim qarşımızda diz çökəcək. Bunu biz sizə söz veririk. Bir qəhrəman Azərbaycan xalqı kimi. Siz Rusun köləsi olub bizim torpaqlarımızı almışsınız. Bizim Xocalımızda qətliyan etmişsiniz. Şərəfsizlər, buna cavab verəcəksiniz. Azərbaycan xalqı bunu heç vaxt unutmayacaq. Siz qarşımızda diz çökəcəksiniz, ağlayacaqsınız, yalvaracaqsınız bizə. Mən bir Xocalı sakini kimi hamınızı təşəkkür edirəm bugün bura yığıldığınıza görə. Xocalı sakiniyəm, ikinci qrup Qarabağ əlliyəm. 4 il döyüşmüşəm, 2 dəfə yaralanmışam. Bütün o hadisənin 25-dən 26-sına gecə-gecə o dəhşətlərin bir canlı şahidi mənəm. Əzizov İlqar Rətiboğlu. Çox təəssüf ki, bugün mənim Almaniyada olmağım, ailəm, evlatlarım... Bu Azərbaycan bayraqları bir gün Qarabağda dalğalanacaq. Bunu bir yaxın günlərdə inşallah. İnşallah yaxın günlərdə bu bayraqlar Şuşada dalğalanacaq. Çalışdıq, gəldik, çatdıq ki, burada iştirak edək və mən inanıram ki, bura gələn hər bir Azərbaycanlının o qanındakı qeyrət, o qanındakı güc bizi vadar edib, bugün bura yığılıbdır, gətiriblər. Hamıza təşəkkür edirəm. Mən inanıram ki, hamımız birləşib, vaxt gələcək. Bu qisası biz ermənilərdən dönə-dönə alacaq. Buna əminəm, bizim uşaqlarımız alacaqdır. Bu mənfurlar var, bu biz özümüz alacaq, özümüz yaxın zamanlarda. Bu yaltaq, murdar, içi üzlü erməni xalqı. Bunlar yer üzündə həmişə bizim çörəyimizi yeyib. Həmişə bizim torpaqlarımızı bizdən, öz torpağımızı iddia edib alıblar bizdən. Həmişə daima belə olur, bizə zülümlər ediblər. O gecə, o hamilə qadınların qarnını süngülərinə yarıb uşaqları çıxarmışlar. Orduda olan oğlanlarımızın başını kəsmişlər. Analarımızın döşlərini kəsmişlər. Yol verim də. Yaşlı qoca kişilərin dişlərini kəlbətinlə çıxartmışlar. Barmaqlarını doğramışlar.
Bütün insanlara bak bile zulüm vermişler. Kaynar suyu insanların çepizide beline samovar şerlemiştiler, bağlamıştılar. Benim en oğlu Ezzok Tevekkül Bakşıoğlu'nu. Deyip denen dört uşağıyla, şimdi onun üç uşağı durur. Deyip bizi, sen denen Karabağ sizindi, seni bırakak aile uşağıyla çıkacak. Deyip hayır, Karabağ bizindi, sizin olabilmez. O ahire kimi sözünü deyip, uşaqlarının gözünün qabağında onu işıq stolpasına məqtillə bağlayıb, benzini töküb ki, başından onu diri-diri yandırıblar. Qoy sənin evlatların getsin, ömür boyu əzab çəksin, bu da onların sinəsinə getməsin. Bu bilirsin nə deməkdir? Ona görə də biz hamımız o dəhşətləri, o nətər deyim, acı günlərimizi bir bölüşməliyik. Bir olmalıyıq hər yerdə. Mən də Orduxan qardaşa çox minnətdaram, çox təşəkkür edirəm. Azərbaycanla da onu izləmişik ki, Azərbaycanımızın belə qeyrətli oğlanları var. Yaşasın Orduxan, yaşasın Orduxan.